Statistikadan göründüyü kimi COVID-19'un omikron ştamı ölkəmizdə sürətlə yayılır. Belə getsə, yoluxucu xəstəliyin yeni versiyası bugünə dək qeydə alınan bütün antirekordları yeniləyəcək. Yalnız vaksinasiya yolu ilə qorunmaq mümkündür. Kütləvi immunitet vaksinasiya ilə əldə olunur. Həkimlər birmənalı olaraq koronavirusdan qorunmaq üçün peyvəndin vacibliyini önə çəkirlər. Ölkəmizdə koronavirusla bağlı son vəziyyət heç də ürək açan deyil. Bir müddətdəki yoluxma sayı 4 rəqəmli olmaqla yanaşı, gündəlik ölüm sayında da artım müşahidə edilir. Həkimlər belə bir vəziyyətdə çıxış yolunu hər zaman olduğu kimi kütləvi vaksinasiyada görür. Əgər 2 doza aldığınız peyvənddən müəyyən bir vaxt keçibsə, mütləq qaydada 3-cü doza vaksinasiya olunmaq lazımdır. Bizə daxil olan xəstələrin çoxusu, peyvənd əgər olunublarsa, biz onları qəbul ediriksə, onlar da həqiqətən yüngül keçirirlər, stasionarda yatırırlar və onların içindən faiz olaraq çox azı reanimasiya şöbəsinə düşürlər. Lakin peyvəndə olmayan, üstə gəldə yanaşı hər hansı bir xəstəlikləri olan, yanaşım kompensə olmamış xəstəlikləri olan insanlar, peyvənd olmayanlar, onlar ağırlaşırlar. Həkim Bəylər İmanov xatırladır ki, peyvənd vurdurdum, koronavirusa yoluxmayacağım deyə bir anlayış yoxdur. Peyvənd xəstəliyin agresivliyinin və yarana biləcək fəsadların qarşısını almağa xidmət edir. Ümumən peyvənd yaranmayıbdır ki, xəstəliyi yoluxdurmasın. Heç bir peyvənd respirator infeksiya yoluxmanın qarşısını almır. Lakin xəstəliyi daha yüngül keçirməyin ən əsası da xəstələrdə hansı ki şəkərli diabetdir, insulinin asılı vəziyyətdir, ürək patologiyası var, kroniki böyrək, qaraciyyər çatışmamazlığı var. Bu qrup insanlar əlbəttə peyvənd olunsalar daha yaxşı olar ki, garanti olaraq yüngül xəstəliyi keçirməsi üçün. Qeyd edək ki, dünyanın aparıcı ölkələrində aparılan tədqiqatlarda peyvəndləmə başlamadan öncəki və sonrakı vaxtlarda virus yükünə baxılıb. Əldə olan nəticə isə aktiv peyvəndləmədən sonra virus yükünün aşağı düşdüyü müşahidə edilib. Mütəxəssislər deyir ki, məhz vaksinasiya sayəsində dünyada hər il təxminən 2-3 milyon ölümün qarşısı alınır. Həyatımızın yenidən normala qayıtmağını və virusun yaratdığı çərçivələrlə yaşamaq istəmiriksə, peyvənd vurdurmalıyıq. Çünki pandemiya ilə mübarizədə hələ ki ən effektiv vasitə vaksinasiyadır. Şəlalə Ağa Şirinova, Əli Ələkbərov, ATV Xəbər.